Salam hörmətli AH qrupun dəyərli izləyiciləri, bugün sizlərə Balakənd rayonunun mərkəzi küçələrinin birində yerləşən gözəl bir torpaq sahəmizi təqdim edəcək. Bu torpaq sahəsinin bir çox üstünlükləri var dostlar. İndi sizlərə hər birini ayrı-ayrılıqda təqdim edəcəm. Bəyəndiyiniz təqdirdə AH qrup şirkəti ilə əlaqə saxlamağı unutmayın. Deməli, mərkəzi küçələrinin biridir Zərifə Əliyeva küçəsində yerləşir. Həm Balakənd rayonunun belə deyək köhnə şahmat klubuna yaxın bir məsafədə yerləşir. Həm əlavə olaraq Qabaqçöl vağzalına, yəni köhnə Qabaqçöl vağzalına yaxın bir Nəsim məsafədə. Nəsim məktəbinə, bir çox iaşə obyektlərə yaxın bir ərazidə yerləşən gözəl bir, belə deyək, torpaq sahəsidir. Keçək daxili ilə sizləri tanış edim. Buyurun, baxaq. Deməli, keçid alırıq. Tam daxili ilə ətraflı olaraq sizləri tanış edəcəm dostlar. Deməli, gördüyünüz kimi nəzər salaq. Gördüyünüz kimi tam olaraq yol kənarı asfalt yoldur. Zərifə Əliyeva küçəsi Balakənd rayonunun mərkəzi küçələridir. Daxil olaq, daxili ilə sizləri tanış edim. Suyu, qazı, işığı gördüyünüz kimi tam şəkildə, ya, belə deyim, su xətləri daxilinə çəkilmişdir. Qaz xətləri, işıq xətləri isə gördüyünüz kimi torpaq sahəmizin qarşı tərəfindən keçir. Yəni bu barədə əlavə böyük xərclər çəkməyəcəksiniz. Yəni torpağı alqı-satqısını olunduqdan sonra bütün kommunal işlərinizi də görə bilərsiniz. Qarşı tərəfinə baxa bilərsiniz, tam şəkildə hasara alınmışdır. Dörd bir tərəfi. Ümumi olaraq torpaq sahəmizin dörd bir tərəfi tam şəkildə hasara alınmışdır. İndi isə keçək daxili ilə sizləri tanışaq. Deməli, daxil oluruq. Bir çox üstünlükləri var idi dostlar, sizlərə indi təqdim edəcəm. Daxilində üstünlüklərindən biri, belə deyək, sanuzeli ayaqyolusu tam şəkildə hazır vəziyyətdədir. Keçid alaq, daxili ilə tanış edir. Deməli, gördüyünüz kimi sanuzeldir, təmirlidir. Yəni, əlavə olaraq həyətdə sanuzel ayaqyolu etməyə ehtiyac olmayacaqdır. Deməli, navesi vardır. Navesinə baxa bilərsiniz. Navesi demək olar ki, navesində əlavə üst tərəfi yaxılmışdır, bütün işlər görülmüşdür. Daxilində 8000 kubik vardır dostlar. Bəli, səhv eşitmədiniz, 8000. Yəni, evin bütün inşasının aparılması üçün daxilində gördüyünüz kimi bütün belə daş, kubik daş tam şəkildə hazırdır. Yəni evi aldıqdan, torpağı aldıqdan sonra bütün axıra qədər belə deyək, barı işlərini tam şəkildə görmək üçün gördüyünüz kimi 8000 ədəd belə deyək, kubik daş var. Binövrə tam şəkildə atılmışdır gördüyünüz kimi. Binövrəsidir dostlar, möhkəm bir şəkildə binövrəsi qoyulmuşdur. 11.5 ümumi uzunu, 13.5 da eni vardır. Yəni 2 mərtəbəyə nəzərdə tutulmuş bir binövrəsi vardır. Zəngvurun AH qrup şirkəti ilə əlaqə saxlayın. Yəni Balakənd rayonunun mərkəzində belə deyək, 2 mərtəbəyə nəzərdə tutulmuş binövrəsi hazır və daxilində 8000 ədəd kubik daşla sanuzeli ayaqyolusu, navesi, bir çox qarşı tərəfində belə deyək, darvazası, bir çox üstünlükləri olan gözəl bir, belə deyək, torpaqdır. Dörd bir tərəfi də, baxın dostlar, dörd bir tərəfi kubik daşdan hasar alınmışdır. Yəni, bu əlavə böyük bir xərclərdir. Bütün xərclər sahibi tərəfindən görülmüşdür. Qiyməti sizlərə təqdim edim. Deməli, baxın, çox möhtəşəm bir yerdə, qeyd etdiyim kimi, həm yola asfaltdır, həm də dörd bir tərəfi hasar alınmış bu torpaq sahəmiz 39.000 manata sahibi tərəfindən təklif olunur. Real şərtlərlə yaxınlaşarsınız da əlavə olaraq cüzi endirim də olunacaqdır. Belə deyim, su xətləri tam daxilində çəkilmişdir. Kupçalıdır, bütün sənədlər də əldədir. Qeydiyyat, notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən bir gün ərzində əmlakınızı alaraq adınıza keçirə bilərsiniz. Yəni, əgər torpağa baxış keçirmək istəsəz və yaxud da torpağın alışını həyata keçirmək istəsəz, ekrandakı nömrələri yığa bilərsiniz. Ekrandakı nömrələr AH qrup şirkətinə məxsusdur. Əlavə olaraq şirkətimizlə əlaqə saxlamaq istəsəz, bütün sosial şəbəkələr vasitəsilə, o cümlədə YouTube, Facebook, Instagram, TikTok, Twitter və digər sosial şəbəkələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. 5.5 ümumi kupçalı bir torpaq sahəsidir. 4 bir tərəfi də gördüyünüz kimi 4 bir tərəfi hündür kubik hasarla hasara alınmışdır. Üst tərəfləri də dostlar baxın, üst tərəfləri də dəmirlə bağlanmışdır ki, yəni kubikə əlavə olaraq belə deyək,
qaraqlıq düşməsi. Daxilində gördüyünüz kimi tam şəkildə belə deyək, inşasını bitirməsi üçün 2 mərtəbəli evin inşasını bitirilməsi üçün 8000 ədəd kubik vardır. Yəni bu şansdan sizlər də yararlanın, 39000 manat ödəniş edərək təmiz şəkildə kubçalı bir torpaq sahəsinə qeyd etdiyim bütün belə deyək, materiallarla və bu üstünlüklərlə birlikdə sahibi tərəfindən 39000 manata təklif olunur. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdaram.